Allah bereket versin. Uğurlu hayırlı olsun. Sağ ol Allah. Ya bir kurtumsun bundan. Mehter Baba iyi kalın. Mehter Baba kimitte ne? Bu da selam bak. İş dediği kıymetler zatlar hamısı. Ela da hamısı. Geçe. Bir de mandalin yüzden gitsin kardeşim. Maraqlı. Hayırlı olsun, uğurlu olsun. Geçe. Neçeydi böyle kıymetler neterdi? Mandalin neçeydi? Bir ata ne süt, bir materli getir. Valla ucuz değil, Allah hakkı. Gəlin görüm. Kimi dindirir, hamı bazardan razıdır. Sağ olun ki, qiyməti münasib eləmişsiniz. Allah köməyiniz olsun. Sağ olun. Deyə bütün səlyanlılar gəlsin bu cürlə meyvədən, zatdan. Nüş göstədmirlər. Hər şey olacaq. Ay, xala, sən başıva dönüm. Nə tərsən? Salam, görüş deyə xala. Nə tərsən? Yaşlı adamdır. Var olasan. Allah sənə ömür versin. Yaşlı adamdır, hə. İşlər nə tərdir? Balanşıq var. Amma bərəkətdir cəmaata. Amin inşallah. Azərbaycan diyor, bu bazarda en yaşlı adam budur. Hə. Pensiyonor deyib, gəlir burada alver eləyir. Nə gözəl. Bayaqdan biz sosial eksperiment aparırıq, cəmaatdan da soruşuruq. Hamı razıdır qiymətlər, hamı deyir ki, bazarda qiymətlər münasibdir. Satıcılara da təşəkkürüm bildirirlər, biz də bildiririk. Sağ olsunlar ki, belə bir şərait yaradmışsınız. Satıcılar mehribandır. Bəli, bəli. Səlyancılıq başqa şeydir. Xeyirli olsun, uğurlu olsun, uğurlu olsun. Gözəl, bir də armuddan yiyəcəm. Dostlar, qiymətlər münasibdir, gözəldir, dadlı meyvələrdir. Bax, cəmaat da hamıdan razıdır. Hər şey də gözəl gedir. Xeyirli olsun, uğurlu olsun. Nətərsiz, bazar olsun inşallah. Bazar olsun. Gələr balıqları maraqlamaq. Bax, bax, səlyanlılar, qonaqpərvər, dar möminlər. Bax, 3 kilo kim var? 70 qəpiyə. Day, nə istəyirsiniz? Bir az da oyan bir an olsa lafa 65. O nə deməkdir? Şo. Bax, o deyil. Qurban olun bələşi, səlyan balıqları. Bax, onayca cəmaat. Hər növ balıqlar var. Münasib günə, cəmaatın düşünəndir səlyanda. Bax, səlyanlılar cəmaatın düşünəndir. Vallahi strok var, çeki var. Bak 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 bak. İrleri, irleri. İrleri? Kanı balığı. Kanı balığı. Səlyanda balık həmişə bol olur. And olsun Allah'a. Bak o. Brava brava, diridir, diri, diridir, həm də iridir. Diridir, iridir. Gözəl, tavalıq. Tavalıq, tavalıq. Tavalıq. Sazan doğru olsun bir kazan. Sazan doğru olsun bir kazan. Vessalam. Bu daha. Baklava tekler burada devam oldu. Sazan doğru olsun bir kazan. Valla selam balığından başka yalandı. Bayramda, yeni ilde, hamı süfresinde mütləq balık olmalıdı. Mütləq balıq olmalıdır. Xeyirli uğurlu olsun. Qiymətlər nətərdir? Armatur kimi çıxırlar. Armatur kimi. Yani xətkeş kimi deyanırdı. Bərk balıqdır. Gəl çəkiyə, ged bəkiyə. Bax, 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 bax. Gəl çəkiyə, ged bəkiyə. Öpürəm, uğurlu olsun. Allah bizim belə biblərimizə can sağlığı versin. Zəhmətkeş. Zəhmətkeş. Bir damcı yiyəcəm bundan. Zəhmətkeş. Gəlin, göydən zatdan alın. Bayram gəlir qabaqdan. Maraqlı, and olsun Allaha. Bundan gözəl bazar yoxdur. Nərəm başı. Nərəm başı. Bundan qəşək uxa çıxır, nəm bıqlama çıxır. Hə, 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 hə. Allah bizim cəmaatımıza can sağlığı versin. Maşallah, maşallah. Bir düz ilan balığı yoxdur, bu deyə vardır. Səhər tezdən gəlmək lazımdır ilan balığı üçün. Qaldı, qaldı, qaldı. Qaldı, bir əndə qaldı. Gəl çəkiyə. Gəl çəkiyə. Tabalıq. Gəlin də, yeni ildə gəlir. Bura baxı, bura baxı. Allah əziyyət üzü itirməsin. Qiymətlər necədir? Münasibdir qiymətlər. Bayramla əlaqədər qalxmaq zat... Hələ yox, hələ amverimiz yoxdur. Deyən bir də baxım, alacaqlar, darıxmaq ilan başıva dönərəm. Gözəl, gözəl, gözəl. Bir gəl zavada aptap gedək.
Zabadaptap, bəli. Bu elmi bu saniyə qoymuşdun dedi. Hə, yumuşam elmi. Tanımazsınız deyə. Şükür. Bura baxı, bura baxı, meyvələrə baxı. Meyvələrin söhbəti. Bura baxı. Quba alması, quba alması. Bax, bu da meyvələr. Nə qədər istəyirsən. Valla, 2 kilo alırsan, yarım kilo üstündə pay verirlər. Səlyan cəmatı həmşə, cəmatın düşünən olubdur. Bu daha. Nə istəyirsən? Gözəl. Neçədir qiymətləri bunlar? Emin müəllim. 1.50. Münasib qiymət. Bayramla əlaqədar heç nə dəyişməyib. Qiymətlər münasibdir. Cəmatı həmşə, bayaq dediyim kimi düşünürlər. Əla, gözəl. Bir də armuduzdan yiyirəm, halal eləyim. Bal kimi. Bal kimi. Bazar olsun, ay bibi. Bazar olsun. Qiymətlərdə dəyişiklik yoxdur ki. Əladır da hər şey. Cəmat razıdır. Əsas budur. Əsas budur. Bir də köküzdən halal eləyim yiyim. Sveji, sveji başqa şeydir. Hellas. Gəl. Hamısı bizim qardaşlarımızdır. Bax, Səlyanlar çox mehriban insanlardır. Həmişə səlyançılığı qoruyub saxlayan insanlardır. Hamısı qardaşlarımızdır. Dəf kimidir. Bəli, dəf kimi. Bazar olsun. Bazar olsun. Alver var, alışveriş var, nə tərsən? Yaxşı, zəifçilikdir. Yəqin bayramla əlaqədərdir, inşallah yaxşı olar. İnşallah. Əl əl ora. Əl ilə televiziyə göstərəcəklər. Əl ilə. Televiziyə göstərəcəklər. Ay sağ ol. Sənə sağ ol dayı, sağ ol. Sağ ol, Allah saxlasın, Allah saxlasın. Allah saxlasın. Bazar olsun. Gözəl insan. Var olası olsun. Mənim canım qulluğunuzdadır. Çayından, yeməyindən. Var olasan. Sağ olun, çox sağ olun. Var olun, sağ olun. Öpürəm səni. Sağ ol, çox sağ ol. Üzən nə keçir? Hər şey gözəldir. Gözəl. Allah sizə can sağlığı versin. Biz də gözəl ürgamız olmuruz. Bizim belə gözəl dəyərli insanlarımız var. Kimisən, hə? Ürəkdə səlyan, ürəkdə. Ürəkdə səlyan, ürəkdə.